Bolqarçayda su kəskin artdı. İranla sərhəddə yaxın olan Yuxarı Ağalı, Əmən və Muğanlı kəndlərinin sakinləri qəfil yaxınlaşan sel təhlükəsi ilə qarşı-qarşıya qaldılar. Canımızı götürüb, uşağımı götürüb qaçmışam. Malım, heyvanım, evim, meşqim, hamısı qalıb. Bir dənə kutkanı giyib gəlmişim. Yox, heç nə çıxartmamış, hamısı qalıb. Bir dənə elə əlimizi götürmüş, qaldığımız uşağımıza çıxmışam. Sel ilk növbədə arıçılıq təsərrüfatına və maldarlıq obalarına ziyan vurub. Arı təsərrüfatımızı bir hissəsin köçürtməyə nail olduq, amma 100-120 yeşik arı aləmiz meşənin elə bir tam içində olduğundan sel su nəticəsində məhv oldu. Fövqəladə Hallar Nazirliyinin Muğan Regional Mərkəzinin eləcə də Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin qüvvələri hadisə yerinə cəlb olunub və selin qarşısını almaq üçün tədbirlər görüb. Hadisə yerində təxliyə işləri görülmüşdü. Biləsuvar rayonunun Yuxarı Ağalı kəndindən 40 ailə, Amankənd kəndindən 38 ailə, Muğanlı kəndindən isə 93 ailə təxliyə olunmuşdu. Görülən tədbirlərin nəticəsi olaraq təhlükənin qarşısı alınıb. Evlərdən təxliyə edilənlər bundan sonra geri qayıdıblar. Selin artıq təhlükəli vəziyyəti sovuşduğuna görə, göründüyü kimi Fövqəladə Hallar Nazirliyinin əraziyə cəlb olunan müvafiq qüvvələri ərazini tərk etdilər. Məlumat verilir, bəli, təhlükəni aradan qayıldırmışıq, geriyə qayıtdıq, gəldik. Hər tərəfli qazılıb, işlər görülüb ki, yalnız xəta sovuşda belə deyək. Bir neçə gün əvvələ qədər bu ərazilərdə su çox minimum həddə idi və məlum vəziyyət yaranan vəziyyət sel sularının buradan keçməsi nəticəsində çayın hündürlüyü 2 metrəyə qədər qalxmışdı. Aparılan təxirəsi alınmaz tədbirlər nəticəsində operatordan xahiş edirəm göstərsin. Torpaq səthindən də görünür ki, 1 metrədən də çox suyun səthi aşağı düşüb. Müvafiq tədbirlər işləyib həyata keçirdik və dərhal təbii ki, suyun qarşılanması təmin olundu. Eyni zamanda suyun Bolqarçay su anbarında gördüyünüz kimi əvvəl su çatana qədər boşaldılması təmin olundu və sonraki vaxtlarda suyun daha çox gür gələn vaxtlarında su anbarına toplanmaqla, eyni zamanda suyun ərazilərdə bölüşdürülməsi, kanallara, digər tərəfdən su götürən su ərazilərdə su ötürücü hissələrə yönəldilməklə suyun idarə olunması tamamilə təmin olundu. Amma bölgələrdə sel təhlükəsi hələ qalır. Çünki yaxın günlər ərzində hava şəraitinin qeyri-sabit keçəcəyi və bəzi ərazilərdə leysan yağacağı gözlənilir. Bunu nəzərə alaraq Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edib. Havanın yağıntılı olacağı, yağıntıların bir sıra ərazilərdə intensiv olacağı, yağıntılarla əlaqədar bəzi çaylarda sel və daşqın olacağı proqnozlaşdırılır. Ölkə ərazisində o cümlədən də Biləsuvarda və qonşu Cəlilabad rayonunun bir sıra kəndlərində sel təhlükəsinin qarşısını almaq üçün tədbirlərin görülməsi davam etdirilir. Pərvanə Əhmədqızı, Şahin Həsənov, Rövşən Məmmədov, Ayşən Cümşudova, ATV xəbər.